Goranboyda bir ailə dəm qazından zəhərlənib, hadisə rayonun Qaradağlı kəndində qeydə alınıb. İkisi uşaq olmaqla ailənin 9 üzvü zəhərlənmə diaqnozu ilə ilk olaraq Goranboy rayon mərkəzi xəstəxanasına, daha sonra isə Gəncə şəhər Abbas Səhəd adına birləşmiş xəstəxanaya yerləşdirilib. Zəhərlənən şəxslər yaxınlarının birinin toyunda iştirak etmək üçün Bakı şəhərindən ata evlərinə qonaq gəliblər. Bu günlərin 17-10 radələrində bizə Goranboy rayonunun Qaradağlı kəndindən bir ailə dəm qazına boğulma ilə müraciət elədilər. 9 nəfər idilər, 2 az yaşlı, 7 nəfər isə böyüklər idi, orta yaşlı, aqsaqqal da vardı işlərində. Gələndə vəziyyətləri orta kafi idi. Biz əlimizdən gələn yüksək səviyyədə onlara tibbi yardım göstərdik. Selumlar qoşuldu. Uşaqlara selum qoşulmadı. Pediatrın baxışından keçirdik. Hamısı yaxşı vəziyyətdə evlərinə yola salındı. Məlumat üçün bildirək ki, zəhərlənən şəxslər 54 yaşlı Valeh Bayramov, 52 yaşlı Alidə Bayramova, 36 yaşlı Vüsalə Bayramova, 32 yaşlı Salih Bayramov, 28 yaşlı Zeynal Bayramov, 7 yaşlı Sadiq və 5 yaşlı Sahildir.